Mayın 11-də Vətən Müharibəsi iştirakçısı Cəfərov Qadir Habiloğlu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Genkliyinə gələrək ona əlillik təyin olunmadığı üçün damarlarını kəsib. Publika.az xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məsələyə münasibət bildirib. Qeyd edilib ki, Vətən Müharibəsi iştirakçısı Ağcabədi rayon sakini Cəfərov müharibədə yaralandığına görə 550 manat bir dəfəlik sığorta ödənişi ilə təmin olunub. Digər Vətən Müharibəsi iştirakçıları kimi Qadir Cəfərova da yüksək səviyyədə ehtiram və diqqət göstərilsə də, o məhz əlillik təyin olunmasını tələb edir. Halbuki onun sağlamlıq vəziyyəti ona əlillik təyin etməyə əsas vermir. Mayın 4-də Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyanı müayinə edilərkən, müəyyən olunub ki, Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən Qadir Cəfərova dair təqdim edilən şahidnamədə əksini tapan diaqnoz, eləcə də Qadir Cəfərovun hazırki sağlamlıq vəziyyəti ona əlillik təyin edilməsinə əsas vermir. Ona görə də əlillik təyin edilməsindən imtina qərarı verilib. Nazirlikdən əlavə edilib ki, Qadir Cəfərov bu qərarla razılaşmayıb. Mayın 11-də yenidən agentliyə gələrək verilmiş qərarı dəyişmək, qurumu qeyri-qanuni qərar çıxarmağa təhrik etmək məqsədi ilə təhdid edici hərəkətlər edib, sonra da özünə xəsarət yedirib. Əldə etdiyimiz məlumata görə Qadir Cəfərova müharibə veteranı adı verilərək prezidentin aylıq təqaüdü təyin olunub.